Sosial Tədqiqatlar Mərkəzi Rus və Türk sülh məramlarının bölgədə olması ilə bağlı əhalidən soru götürüb, düzü soruda bir sıra qaranlıq məqamlar var. Amma siz sorunun nəticələrini necə dəyərləndirirsiniz və həqiqətən əhali Rus sülh məramlarını bu qədər çox istəyir? Fikrimcə bu biraz şişirdilib, 34-35% çox ciddi rəqəmdir. Mən düşünmürəm ki, o qədər Azərbaycanda Rus sülh məramlarının gəlməsini istəsənlər. Məncə bu biraz Bir sizə o sorğu iki cür olmuşdur. Bir sorğu var ki, Türkiyənin burada istəyirsin Türkiyə sülh məramları 84% hə deyilmişdir. Bir belə sorğu məlumat getdi. 84% inandırıcı rəqəmdir. Hətta mən daha çox adam istəyirəm. Sonra da ikinci sorğu oldu ki, Rusiya sülh məramlarını istəyirsiniz mi? Yoxsa yox, 44% yox, 35% hə. Yenə yox həcmi daha çoxdur, amma 35% də kifayət qədər, yəni ki, 34%, 35% kifayət qədər ciddi rəqəmdir. Fikrim də burada Zahid Oruz biraz balans siyasət tutub onun rəhbəri etdiyi təşkilat. Məncə xeyir, yəni 35%, 34% həmkarlarımız rəsib mənəlmanı da bunun olması istəyir. Ən yaxşı adı 5% var. Onu da çoxsa burada yaşayan Rus həmvətənlərimiz var, ilə yaxud biri deyək, qarşıq və s. Xalq narazıdır. Əhəl bəy, Rusiya Müdafiə Naziri Şoygunun adından belə bir məlumat yayıldı və bu məlumatı Rusiya və Azərbaycan Kütləvi İnformasiya Vasitələri tarcıladı ki, Qarabağda 2021-ci ilin aprelin 1-nə qədər sülh məramlarının sayının artırılması, yəni 10.000-ə çatdırılması gözlənir. Bu məlumat nə dərəcədə səhihdir, amma ümumiyyətlə, bölgədə Rus sülh məramlarının sayının artırılması məsələsinin gündəmə gəlməsi nə hesablanır? Bu, bilirsiniz, Rusiyanın bu informasiya savaşıdır. Çünki bu son Putinin müsahibəsində demişdi ki, onu Azərbaycanın razılığı ilə ola bilər. Azərbaycan razılaşmayandan sonra Şoygu kim istəyir olsun, Şoygu olmur kim istəyir olsun, orada 10 min yox, heç bir nəfər də əlavə edə bilməz. Məncə bu Rusiyanın indidən bir informasiya müharibəsidir. Azərbaycanın üstündə təzyiqlər idi ki, bu artırılsın. Təbii bunu Azərbaycan razı olmamalıdır, qətiyyən. Artıq bitdi məsələ. Yəni ki, bu göstərilən rəqəmlər bir nəfərdə çox olmalı. Zaten onlar başqa addan, onları daha çox adamlar doldurublar. Fəhəyin adından, həkim adından və s. və ya qətiyyən silahlı, yəni Rus ordusunun mənsulu orada bir nəfərdə artırılmamalı. Və fikrimcə, Rusiyanın bu bir informasiya müharibəsində bir növbəti Azərbaycana qarşı bir hücumudur. Bu hələ çox gedir. Biz 10 noyabrdan sonra elə biz özümüz də söhbət edəndə öz aramızda dedi ki, bu artıq bu sinirlər oyunu gedəcək. Kimin siniri daha səbirli oldu, o qalib gələcək. Məncə bu sinirlər oyunu Rusiyanın növbəti Azərbaycana bu provokasiya dolu informasiya müharibəsinin bir tərkib hissəsidir. Əhəl bəy, ümumiyyətlə, Rus sülh məramları öz vəzifələrinə uyğun olmayan adımlar atırlar. Taxta şalman daşıyırlar, məktəblərə çantalar daşıyırlar. Bu nəyə hesablanır? Bu, bilirsiniz, Rusiyanın orada ermənilərə sahiblənməyi və orada qalıcı olmasından ibarətdir. Rusiya bunu istəyir, ermənilərə sahiblənir, ermənilər onları inansın, oralara köçür. Zaten bilirsiniz, Ermənistandan Qarabağa necə erməniləri göndərirlər, onlar necə gəlirlər? Başlarına aldadırlar ki, Arçaqdır, hər şey qalıb, ora artıq yenə Arçaq olaraq olacaq, ora Azərbaycan daxil olmayacaq, Ruslar da orada sizi qoruyacaq, oraya aldadıb, onları doldururlar. Rusda bu siyasət aparır və Rusiyanın da məqsədi budur. Bu, dünən ilə İsrail gündə yenə Rus zabiti bir əmən olub, tədbir olub, düzdür, Rus bayrağı biraz üstə olub, o qondarma əski parçası aşağıda bir tədbir olub. Yenə ona da Azərbaycan ciddi etirazını bildirdi, məncə xəritə məsələsində bildirdi. Bilirsiniz, Rusiyanın provokasiyalardır, amma Rusiyanın provokasiyalarının da adekvat cavablar verilməz. Məsələn, Ədliyyə Nazirliyi artıq bir məmur, yəni ki, Xankəndiyə və Şuşaya artıq təyin edib, bu yaxşıdır. Sonra bir informasiya daxil olduq ki, Xankəndiyə digər dövlət strukturumuzda artıq öz fəaliyyətini müəyyənləşdirir. Bu davam etməlidir. Artıq Xankəndi və Xocalı, Xocəvənd, Ağdərə, Əsgəran həmən o ərazilərimizdə də bizim, deyuri bizim ərazilərimizdə biz defakto artıq orada artıq özümüzü hiss etdirməliyik. Nəinki ermənilərə, ruslara belə. Əhəl bəy, 14 noyabrdan bu günə deyək, Qarabağa 40 mindən artıq erməni qaçqın adı altında köçürülübdür. Bu rəqəmlər nə qədər realdır və bu məlumatlara əsasən Rusiya Kütləvi İnformasiya Vasitələri yayır? Bilirsiniz, məncə bu biraz mənə real görünür, 40 mindən artıq. Zatən belə 30 ildə orada heç ən yaxşı halda bütün o Qarabağda
bütün Qarabağda, yəni dağlığı, aranı o vaxt olan işğal altında oldu, 70-80 min adım oldu. İndi bu da Həngömədən sonra Tərxan kəndiyə 40 min qayıtması. Biraz real görün, zaten bizdə orada məlumatlar da var. İndi bizim zabit dostlarımız var. Xan kəndi məsələn boş. Bir kişi yoxdur, ancaq bir qadınlardır, məsələn, uşaqlar belə. Ona biraz bu, biz bu, həmən o informasiya var. Bizim də bu 44 gün biz gördük bu 44 gündə. Fərq böyük. Erməni mediası ümumiyyətlə yalan danışırlar. Sonra özlə etiraf edir, biz yalan danışırlar. Rus mediası da eyni ama baxın Piskov açıqlama vermişdi ki, heç bir Türk-Rus məntəqəsindən söhbət gedə bilməz. O artıq digər məsələni danışırlar. Sonra məlum oldu ki, Ağdamda bir Türk general, bir Rus general. Yəni biz Rusların da mənbələrinə ki, bu dəmək informasiya, biz Azərbaycan təcrübəcə, artıq 40 min orada da siz razılaşmalısınız. Bu reallıq da bizi reallığa məcbur etmək istəyir. Yəni çox dinlanmamalıyıq və ikinci biz onu nəzarət eləməliyik ki, onlar hamı qayıdır. Ancaq hələ SSR dövründə Azərbaycan SSR-nin siyasında olan ermənilər orada qalır. Və o siyahı olmayanlar bizim o Ermənistanda gələn, orada bizə qarşı vuruşan cinayətlərdə iştirak edən ermənilər orada olmasına yol verilməz. Azərbaycan İctimai Siyasi Sferası, ümumiyyətlə Azərbaycan cəmiyyətinin özü Qarabağda Türk Sülh Məramlarının fəaliyyətini gözləyir. Amma uzun müddətdə rəsmi olaraq Türk Sülh Məramları Qarabağda fəaliyyət göstərmir. Bu prosesin gecikməsinə səbəb nədir? Bilirsiniz, mənim fikrimcə burada Türkiyə zaten Azərbaycandadır. O zəfər paradında da hər kəs hər şeyi gördü. Yəni Türkiyə hardadır demək, Türkiyə Azərbaycandadır. Bu məsələ həll olunur və Türkiyə günü səhər istəsə Şuşada da olar, Ağdamda da olar, Kəlbəcərdə də olar. Bunun heç bir problemi yoxdur. Amma Türkiyə, mənim fikrimcə, bilirsiniz, bu Ankara'da Türk-Rus danışıqları getdi. 2 gün, 3 gün və heç bir məlumat verilmədi. Biz məlumatlar gedirdi ki, bir razılığa gəlmir, bəzi məsələlər var. Türkiyənin Xan kəndində, Xocalıda, Xocəvənddə və Ağdərədə də öz ordu olaraq, əsgər heyəti olaraq orada iştirak etmək istəyir. Ruslar buna müqavimət göstərir. Məncə fikrimcə ona görə hələlik bu. Türkiyə rəsmi olaraq öz sülh məramlarını göndərmir. Fikrimcə bu danışıqlarda Türkiyə daha üstün pozisyon alıb, ondan sonra artıq real şəkildə sülh məramı şəklində iştirak edəcək Qarabağ. Əlbəttə, Türk sülh məramlarının bölgədə olması ermənilər üçün təhlükəlidirmi? Ermənilər elə sayırlar, o ermənilərin şəxsi problemidir. Onda bizim üçün Rus sülh məramlarını təhlükəlidir. Məsələn, biz artıq məlumat gələn ildə Şuşaya əhali köçürüləcək. Artıq məlumat ya bir Xankəndi 12 min civarında əhalimiz köçürülməsi planlaşdırılır. Onda eyni də bizim də əhalimiz deyə bilər ki, biz də Rus sülh məramlarına güvənmirik, bizə də Türk sülh məramlarına güvənir. Yəni biz burada Rus sülh məramları biz görürük ki, özəli sülh məramı kimi aparmır. Orada ermənilərin belə deyək sahibi kimi, ermənilərin arxası kimi, dayağı kimi hükmət var. Eyni də bizim qaçqın əhalimiz oraya köçən deyə bilər ki, biz də Rus sülh məramları, bizim bir təhlükəli Türk sülh məramları gəlməlidir. Yəni ermənilərin o mövqeyi və o mövqeyi bəzən bizdə də bəzi siyasətçilər, deputatlar, keçmiş nazirlər dəstəkləyirlər. O mövqe yanlış mövqedir. Yəni burada təkcə erməninin yox, həm də Azərbaycan qaçqınında orada istəyi və təhlükəsi təmin edilməlidir. Ermənistanda aksiyalar davam edir. Nikol Paşinyan devriləcəyi tədqiqdirdə həmin imzalanmış məlum üç səhvli bəyanatın şərtlərinin pozulması gözlənilir və ümumiyyətlə Nikol Paşinyan devrilərsə Azərbaycan üçün necə təsir edəcək bu devrilmə? Artıq Paşinyan seçki informasiya keçdirir, yeni seçkilər olacağını, indi orada Paşinyan iştirak edəcək, iştirak etməyəcək, düzdə ona müxalifət deyir ki, sən iştirak etməməlisən. Amma indi artıq yeni seçki söhbəti ortada var, yəni ki, Paşinyan istəyi verib yenidən seçkilərə keçirəcək. Zaten Paşinyan bunu təklif etmişdi. Sadəcə olaraq müxalifət edir, yoxsa sən getməlisən və sən yeni seçkidə iştirak etməlisən. Bilirsiniz, Paşinyan devrilməsi bizə sərf edir, maraqlandırıq olmuyor. Niyə? Çünki Ermənistana nə qədər ara qarşıda Azərbaycanın xeyrinə. Necə 90-cı illərdə bizdə nə qədər ara qarşıda olan xeyrinə idi. Eynən də bizdə deyil. Çünki artıq Paşinyan tam Putinə təslim olmuş, Rusiyanın istədiyinə durub oturan bir adam. Ona görə bizim artıq belə adamın orada qalması bizim maraqlarımıza cavab deyil. Bizə maraqlarımıza Ermənistanın bir qarşı durmanın kəskinləşməsi cavab deyil. Maraqlarımıza bu belə də qeyri-sabit vəziyyətin daha uzun davam etməsi. İki də Ermənistanda hakimiyyətin, qərb-yönümlü qüvvələrin hakimiyyətə gəlməsi bizə. Məsələn, onların keçmiş DTH rəhbəri. Məsələn, onun hakimiyyətə gəlməsi
bizə daha sərf edir ki, onlar orada Rusiya qıcılmasın. Yenə o Putin xəbərdarlıq eləmişdi onlara, harada bir ay bundan əvvəl ki, Ermənistan əgər bu 10 noyabr sazişinə, belə deyək, razılaşmasına əməl etməsə, bu Ermənistanın fəlakət Ermənistana baş verə bilər. Yəni artıq Putinin bir xəbərdarlığı idi. Və yaxud 1991-ci ildə olan birinci baş nazir olmuş adamın da, yəni ki, bu çıxışı oldu ki, o da demişdi ki, "Lap mən baş nazir olsam belə mən o sazişdən çıxan deyiləm." Çünki o sazişdən çıxmaq avtomatik Ermənistanı Türkiyə ilə, Azərbaycan ilə üz-üzə qoymaqdır. Hələ o deməkdir ki, Paşinyan devrilindən sonra ora gələn, onun yerinə gələn o sazişdən çıxacaq. Yox. Məsələn, Paşinyan devrilib daha çox yönümlü ora gələ bilər. Bu da Azərbaycana sərfləmir. Paşinyan yenə heç olmasa bizim artıq Türkiyə ilə Azərbaycan arasında diplomatik münasibətlərdən danışır. Ümumiyyətlə, biz elə sonra Köçəryan var, Paşinyan fraksiyasının deputatı Türkiyə ilə Azərbaycanla diplomatik münasibətlərdən danışır. Yəni, biz belə görür-görə Ermənistanda bu sözün ən adekvat silahlı qurğu, silahlı güc, siyasi, izləsəm, siyasi güc, məhz Paşinyanın rəhbərlik etdiyi siyasi gücdür. Və Levon Terpetrasyan keçmiş prezident, yəni onlar artıq, məsəl üçün, Türkiyə ilə Azərbaycanla diplomatik münasibətlərin yaradılması, sərhədlərin açılmasından danışırlar və yaxud keçmiş Ermənistanın vəzifə tutan şəxsləri, onların çıxışları var və Türkiyə ilə Azərbaycanla Ermənistanın artıq diplomatik münasibətlərin yaradılmasını istəyirlər. Əslində, bu Azərbaycanda sərf edir. Biz bu olan halda, əgər Azərbaycanla Ermənistan özləri razılaşsa, Rusiya oyundan kənar vəziyyətdə qalacaq. Azərbaycanla Ermənistan razılaşan sonra artıq Rus sülhməramlıların orada olması da heç bir məntiqi olmuyor. Rus sülhməramlı orada nəyə görədir ki, bizi ayırmaq üçün? Biz artıq özümüz dil tapanı olacaq. Sən kimi ayıracaq? Ruslara sərf eləmir bu cür mövqe. Biz mənim kirimcə Ermənistanla o şərtlə diplomatik münasibətlərin qurulmasına razı ola bilərik ki, onlar Qarabağı rəsmi olaraq Azərbaycanın tərkib hissəsi kimi qəbul etsinlər. Hə, bu mərhələcə davam etsə, artıq orada Rusların da artıq orada olmasının məntiqi və mənası etəcək. Məncə, Ruslar bunu istəməyəcəklər. Ruslar əslində o vəziyyətin dondurulmasını və qarşıdurmanın davam etməsini istəyir ki, orada qala bilsinlər. Biz orada Ruslar kimə lazımdır? Biz ermənilərə özümüz bir mərhələcə gələcək. O baxımdan, hə, Paşinyan iqtidarının qalması bizə sərf edir. Amma onu da düşünək ki, Paşinyan Putin nədir, artıq onu eləyir. Və Putin istəmədiyi halda Paşinyan Azərbaycan tərəfə, Türkiyə tərəfə addımlar atsa, bu artıq onun üçün belə deyək, devrilməsinə gətirib çıxara bilər. Ən azı yenidən Rusiya ilə Ermənistan arasında vəziyyətin gərginləşməsinə gətirib çıxara bilər. Bu da bizim maraqlarımıza cavab deyildi belə baxanda. Bəlkə də elə Paşinyan o son Türkiyə ilə, Azərbaycan ilə sərhədlərin açılması və sonra son çıxışlarından sonra onun fraksiyasının deputatlarının bu cür çıxışlarından sonra gördünüz Paşinyan ondan sonra artıq təzyiqlər artdı və Paşinyan artıq yeni seçkilərdən və istefadan danışmağa başladı. Onun önündə Ermənistanda biz müxtəlif rakuslardan vəziyyəti biz belə deyək, baxa bilərik, fikir bildirə bilərik. Amma yenə də istənilən halda bizdə Ermənistanda vəziyyətin bu cür qeyri-sabit davam etməsi bizim maraqlarımıza cavab verir.